Salam dostlar. QA Best Practice mövzusunda növbəti danışacağım mövzu statik testing ilə bağlı olacaq. Statik testing nə üçündür və önəmi nədir? Developmentdə nə işimizə yarayacaq? İlk bu haqda danışmaq istəyirəm və statik testingdə best practice-lərlə bağlı mövzuları çəkib inşallah ki, növbəti videolarda yerləşdirəcəyəm. İlk mövzu, giriş mövzusu kimi bu barədə danışmaq istəyirəm ki, bu işimizə nə qədər dəyər qatır və nə üçündür? Deməli, statik testing hələ development başlamamış və yaxud da ki, development aparılan zaman kodlar hələ execute olunmamış, run olunmamış testlərin aparılması statik testing adlanır. Və əgər testlər artıq kodlar run olub, execute olunub, developer öz işini təhvil verib, testlər aparılırsa, bu artıq dinamik testingdir. Mənim mövzum isə statik testing ilə bağlı olacaq. Statik testing nə üçündür? Deməli, biz hələ development başlamamış, sənədlərə baxırıq, dizayna baxırıq, accepted kriteriyaları oxuyub, testlərimizi aparmağa başlamalıyıq. Və burada erkən tapılan səhvlər olur ki, və yaxud da ki, sənəddə, dizaynda uyğunsuzluqlar, və yaxud da ki, elə bir çatışmamazlıq ola bilər ki, siz onları tapasınız. Bunlar hamısı statik testing adlanır. Və bu zaman tapılan baqlar, tapılan defektlər, səhvlər, çatışmazlıqlar bizim işimizə çox dəyər qatır. Çünki bir var sizə developer taskını hazır edib verir və siz onu test etməyə başlayırsınız. Və orada səhv tapsanız, developerə bu taskı geri qaytaracaqsınız və o həmən kodun üzərində düzəliş edəcək və yaxud da ki, çatışmayan hissəni yenidən yazacaq. Amma siz testinizi aparsanız və developer bunu hazırlayarkən ona bildirsəniz ki, filan yerdə səhvlik var, filan tekstdə məsələn səhv var, filan hissədə, funksiyada bu çatışmayan bu hissə var, filan funksiya bu cürə işləməyəcək və yaxud da ki, sənin qoyacağın input field filan validasiyaları qəbul eləməlidir. Əvvəldən bunu bildirsəniz, o işi bir dəfə görmüş olacaq. Bu həm zamanda sizə qazandırır, development komandasına həm zamanda qazandırır, həm qiymətdə qazandırır. Çünki əlavə vaxt, əlavə iş, hamısı əlavə pul deməkdir. Həmçinin də ki, işiniz rahat gedəcək. Və inşallah ki, növbəti videoda da göstərəcəyəm. Mən burada danışacağım developerin yazılacağı, developer hazırlayacağı taska uyğun checklistlər yazmaq, test case yazmaq, test ssenari yazmaq və dizaynı əsasında testlərin aparılması, bu barədə danışacağam. Və siz bunu elədikcə, bunu işinizə tətbiq elədikcə görəcəksiniz ki, developer işini görüb bitirəndə artıq siz hazır olmuş olacaqsınız. Bir var, developer işini təhvil verib, siz testə başlayırsınız. Amma bir var, sizin artıq test case'ləriniz hazırdır, nəyi test edəcəyinizi bilirsiniz və mövzudan xəbərdarsınız, test etməyə başlayırsınız. Burada artıq siz xəbərdar olduğunuz üçün testləriniz daha peşəkar olmuş olacaq. Ona görə də statik testingin burada önəmi var və bu best practice-lər sizin işinizə çox yarayacaq. Və inşallah ki, mən bu barədə danışacağım mövzularda daha çox praktik şeylər danışacağım. Çünki oxusanız, ISTQB-in özündə də və yaxud da ki, nəzəri şeyləri oxusanız, orada statik testingin müxtəlif növləri danışılır. Mən nəzəri cəhətdən yox, praktiki cəhətdən danışacağam. Həmçinin əslində nəzəri cəhətdən də bizim elədiyimiz kimidir. Sadəcə onun adları biraz formal, informal review, Bolsov deyilən şeylər var. Əslində hamısı bizim gördüyümüz işlərdir ki, siz development komandasını işləyəndə orada görürsünüz ki, sprint başlamamış groominglər aparılır, müzakirələr olunur, planning olunur, gündəlik daily meetinglər olunur ki, işlə bağlı danışılır və statik testing əslində burada aparılır. Çünki groomingdə artıq müəyyən qədər iş haqqında danışılır ki, hansı mövzuda, hansı nə haqqında hazırlıq görüləcək və yaxud da ki, hazırlanacaq məhsul nədir, o barədə və onun tasklar barədə danışılır və siz testlərinizi başlayırsınız hazırlamağa, ona uyğun testlərinizi apardıqca siz öz feedbacklərinizi, öz fikirlərinizi deyirsiniz ki, filan şey belə olmasın, belə olsun, düzəliş olsun. İnşallah ki, növbəti videolarda da bu barədə danışacağam. İzləməkdə olun.
Təşəkkür edirəm izlədiyiniz üçün. İnşallah ki, faydalı və effektiv mövzular olacaq. Təşəkkürlər. Çox sağ olun.